Deməli, sayı izah edirik. Say əşyanın miqdarını və sırasını bildirir. Sayın tərifi nədir? Say əşyanın miqdarını və sırasını bildirir. Deməli, say əşyanın miqdarını və sırasını bildirir. İsmi keçənə demişdim. Əşya deyəndə Azərbaycan dilində terminoloji mənada, termin olaraq biz isim nəzərdə tuturuq. Deməli, saylar isimdən əvvəl gələrək onun ya miqdarını, ya da sırasını bildirə bilər. Yəni, məsələn, 5 kitab. Kitab isimdir, əşyadır. Say da ondan əvvəl gələrək nə bildirir? Miqdarını bildirir. Və ya 5-ci sinif. Say isimdən əvvəl yenə gələrək onun sırasını bildirir. Deməli, sayın tərifi belə olur. Say əşyanın miqdarını və sırasını bildirir. Say neçə, nə qədər, neçənci, hansı suallarından birinə cavab verə bilər. Gəlirik sayın məna növlərinə. Sayın məna növlərini bəzən qarışdırırlar, amma qarışdırmaq lazım deyil. Sayın tərifini bilən şagird say əşyanın miqdarını və sırasını bildirir. Deməli, sayın iki məna növü var. 1. Miqdar sayları, 2. Sıra sayları. Sayın məna növləri hansılardır? Miqdar sayları, sıra sayları. Miqdar sayları özü də özlüyündə 3 yerə bölünür. Bu artıq miqdar saylarının bölünməyidir. Deməli, sayın məna növləri nə oldu? Miqdar sayları, sıra sayları. Miqdar saylarının özü 3 yerə bölünür. Birincisi, müəyyən, qısa yazacağım, miqdar sayları. İkincisi, qeyri müəyyən miqdar sayları. Üçüncüsü isə kəsir sayları. Deməli, sayın özü məna növləri hansı oldu? Müəyyən miqdar sayları, qeyri müəyyən miqdar sayları və kəsir sayları. Aydındır? Yəni, bu daha doğrusu miqdar sayların məna növləri oldu. Miqdar saylarının özü 3 yerə bölünür. Gəlin görək, müəyyən miqdar sayları nəyə edir? Müəyyən miqdar sayları əşyaların, yəni isimlərin konkret miqdarını bildirir. Necə? Yəni, konkret, dəqiq miqdarını bildirir. 2 marker. Yəni, bu artıq 2 marker. 5 şagird, 10 sinif, 20 kitab, 4 dəftər və s. Yəni, müəyyən miqdar sayları isimlərdən əvvəl gəlir, onların da konkret, dəqiq miqdarını bildirir. Hansı ki, sayırsınız, natural ədədlər deyirsiniz, biz birdən sonsuzluğa qədər. Bunlar da, bax, müəyyən miqdar sayları 1, 2, 5, 100, 150, 200, 540 və s. Bunlar müəyyən miqdar saylardır. Aydındır? Müəyyən miqdar saylarının quruluşçu növlərinə gəlirik. Müəyyən miqdar saylarının quruluşçu 2 növü var. Sadə və mürəkkəb. Bax, sadə və mürəkkəb, düzəltməsi yoxdur. Müəyyən miqdar sayları quruluşda 2 cür oldu. Sadə və mürəkkəb. Bunlardan cəmi 23 dənəsi sadədir. Yerdə qalan hamısı sonsuzluğa qədər deyilsə də, onlar da mürəkkəbdir. 23 dənə sadə təxminən 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, hansı ki bir sözdən ibarətlər. 100, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100, 1000. Bunlar artıq quruluşda sayda olanlar hesab edilir. Aydın, yerdə qalanlar artıq 2 sözün birləşməsindən yaranırsa, 11, 15, 25, 35, 36, 37, 102, 1000, 145, 955 və s. Artıq bir neçə sözün, bir neçə sayın birləşməsindən yarandığı üçün bunlar quruluşca mürəkkəb olur. Deməli, müəyyən miqdar sayları sadə və mürəkkəb oldu. Əşyanın konkret, dəqiq miqdarını bildirdilər ismin. Yəni, nə dedik biz? Dedik ki, məsələn, 5 kitab. Niyə burada konkret sözünün üstünə dönə-dönə deyir ki, əşyanın dəqiq, konkret miqdarını bildirir?
Bu dəqiq miqdar bildirdiyi üçün uşaqlar, biz buna 5 kitablar deyib, kitab sözünü artıra bilmərik. Burada artıq konkret rəqəm yazmışıq. Ona görə deyirik ki, müəyyən miqdar sayıları özlərindən sonra gələn isimlərdə cəm şəkilçisini tələb etmir. Cəm şəkilçisini qəbul etmir. Aydındır mı? Yəni, müəyyən miqdar sayılarından sonra gələn isimlərə cəm şəkilçisi artıra bilmərik. Təkdə olmalılar. 5 kitablar, 5 qələmlər, 5 siniflər deyə bilmərik. Larləri qəbul etdirə bilmərik. Çünki müəyyən miqdar sayıları əşyanın dəqiq, konkret miqdarını bildirdi. Aydındır, müəyyən miqdar sayıları. 23 dənəsi sadədir, yerdə qalanları mürəkkəbdir. Özündən sonra gələn isimlərdə də cəm şəkilçisi iştirak etmir. İndi gəlin qeyri-müəyyən miqdar sayılarını öyrənək. Qeyri-müəyyən miqdar sayıları artıq əşyanın qeyri-müəyyən miqdarını bildirir. Yəni, dəqiq miqdarını bildirmir. Qeyri-müəyyən şəkildə miqdarını bildirir. Bir sual var, nə qədər sualına cavab verir? Qeyri-müəyyən miqdar sayılarının sualı bircə dənədir. Qeyri-müəyyən miqdar sayıları hansılardır? Az, çox, xeyli, bir qədər, bir çox, bir az, bir sıra, az, çox, hansı ki defisdə yazılır. Yüzlərlə, yüzlərcə, minlərlə, minlərcə, azacıq, 5, 6, 10, 15, 20, 25 kimi qeyri-müəyyən miqdar sayıları var. Sayın yeganə məna növüdür ki, qeyri-müəyyən miqdar sayıları. Quruluşca həm sadə, həm düzəltmə, həm də mürəkkəb ola bilər. Deməli, quruluşca həm sadə, həm düzəltmə, həm mürəkkəb ola bilir. Qeyri-müəyyən miqdar sayıları. Sadələr hansılardır? Az, çox, xeyli. Az, çox, xeyli. Bunlar sadələrdir. Az, çox, xeyli. Düzəltmələrdə bir neçə şəkilçi var. Birinci şəkilçi acıq, hansı ki azacıq sözünə qoşulur. Azacıq. Sonra lı-li-lu-lu şəkilçisi var. Hansı ki məsələn çoxlu, çoxdan çoxlu. Çaşmayın, xeyli sadədir. Lı-li-lu-luya görə şəkilçini əzbərləyəndə çaşıb xeylini düzəltmə deyirlər. Xeyli sadədir, çünki xeylidən xeyli ola bilməz. Məsələn, azacıq, çoxlu, digər şəkilcimiz larca, hansı ki yüzlərcə, minlərcə, milyonlarca deyərləri. Bir də larladır. Larla, yenə də yüzlərlə, minlərlə, onlarla, aydınmı? Deməli, düzəltmə qeyri-müəyyən miqdar sayıları acıq, lı-li-lu-li, larla və larca şəkilçilərinin köməyi ilə düzəlir. Elə bir də mürəkkəblər var, artıq onlar iki sözün birləşməsindən yaranır qeyri-müəyyən miqdar sayılarının. Hansılar oldu? Bir az, bir qədər, bir çox, az, çox, sonra bir qədər, bir az, bir çox, az, çox, 10, 15, 20, 25, 30, 35 kimi təxmini sayılarda qeyri-müəyyən miqdar sayılarının tərkibində öyrənilir. Aydındır? Bir də indi biz burada nəyə fikir verməliyik? Bəzən sizə belə söz deyərlər. 2-2, 3-3, az-az, çox-çox. Eyni sayın təkrarı. Eyni sayın təkrarı sayı olur, zərf olur. Yəni, yadınızda saxlayın. Az-çox saydı, az-çox. Amma az-az, çox-çox sayı deyil. Çünki eyni iki sayın təkrarı artıq düzəldir, nə? Zərf düzəldir. Bəs mürəkkəb qeyri-müəyyən miqdar sayılarını izah elədik. Quruluşda 3 cür olur dedik. Qeyri-müəyyən miqdar sayılarından sonra gələn isimlər necə işlənir? Bax, müəyyən miqdar sayılarından sonra gələn isimlərdə larlar işlənə bilərdi. Xeyr, elə. Qeyri-müəyyən miqdar sayılarından sonra gələn isimlər də təkdə işlənirlər. Amma istisnalarımız var. Bir sıra, bir çox. Yadınızda saxlayın. Bir sıra, bir də bir çox. Bu ikisindən sonra gələn isimlər həmişə işlənməlidir, nədə? Cəmdə. Məsələn, bir sıra şəhər deyə bilmərik. Bir sıra şəhərlər. Bir sıra şagird demək olmaz. Mütləq şagirdlər demək lazımdır. Bir sıra məsələ yox, bir sıra məsələlər demək lazımdır. Bir sıra insanlar. Aydındırmı? Eləcə də bir çox iş demək olmaz. Bir çox işlər, bir çox məsələlər, bir çox insanlar.
Aydındırmı? Bir çox, məsələn, prezidentlər və s. hamısının sonra gələn isimlər nədə işlənməlidir? Cəmdə işlənməlidir. Digərlərindən sonra gələnlər dedim, təkdə işləndirirlər. Bir də fərq var. Çox, yüzlərlə, yüzlərcə. Bu tiplilərdə də təkdə ola bilər, cəmdə ola bilər. Çox insan da deyə bilərik, çox kitab da deyə bilərik, çox insanlar da deyə bilərik, çox kitablar da deyə bilərik. Çox kitablarda bu haqda məlumat yoxdur, məsəl üçün. Ona görə də yəni çox, yüzlərcə tiplilərdən təkdə ola bilər, cəmdə ola bilər. Yerdə qalanlardan sonra gələnlər nədə işlənir dedik? Təkdə. Bu ikisi burada tək də ola bilər, cəmdə ola bilər. Bir də bu ikisi mütləq yadınızda qalsın ki, həmişə bundan sonra gələn isimlər cəmdə. Cəmdə işlətməsə biz artıq orada qrammatik normanı pozmuş olarıq. Ona görə də bunu mütləq bilmək lazımdır. Yaxşı. Sonra keçirik kəsr sayları. Bax, kəsr sayları, mən dedim axı, yeganə sayın növü odur ki, qeyri-müəyyən miqdar sayları həm sadə düzəltmə, həm mürəkkəb ola bilər. Amma kəsr saylarından sonra gələn quruluşlu kəsr sayları yalnız mürəkkəb ola bilər. Necə ola bilər? Yalnız mürəkkəb. İndi izah edəcəm niyə? Heç bir sözdən ibarət kəsr sayı tanıyırsınız. Kəsr demək üçün minimum sürət və məxrəci demək lazımdır. Hətta bəzən tam da olur, elə. Həm sürət, həm məxrəci, həm tam. Ona görə də heç vaxt bir sözdən ibarət kəsr sayı ola bilmədiyi üçün o yalnız quruluşlu mürəkkəbdir. Minimum iki sözün birləşməsindən yaranır. 5-də 3, 10-da 4, 2-də 1, 8-də 3, 100-də məsələn 32 və s. Artıq bir neçə sözün birləşməsindən yarandığı üçün quruluşsa yalnız və yalnız necə olur? Mürəkkəb olur. Kəsr saylarında hal şəkilçisindən istifadə edirik. Məsələn, uşaqlar, 5-də 3. 5-də 3. Bunu oxuyarkən biz dadə deyirik. 5-də 3. Bu nəyin şəkilçisidir? Yerlik halın şəkilçisidir, elə. Və hətta bəzən çıxışlı halda işlənə bilər, çıxışlı hal şəkilçisi də. Məsələn, deyir ki, 5-dən 3-ü mənim, 5-dən 2-si incinin. Artıq nədir burada? Çıxışlı hal şəkilçisi də işlənə bilər. Deməli, hal şəkilçiləri işlənə bilirlər kəsr saylarının oxunuşunda. Eyni zamanda mənsubət şəkilçisindən də istifadə olunur. Məsələn, məsələlər həll edirsiniz. Hovuzun 3-də 1-i dolduruldu. Hə? 3-də 1-i bir saata dolduruldu. Məsələn, oradakı o i nədir? 3-də 1-i. I mənsubiyyətdir, elə. Onun 3-də 1-i, elə. Onun 1-i, elə. Deməli, kəsr saylarında həm çıxışlı hal, həm yerlik hal, həm də mənsubiyyət şəkilçisilərindən istifadə edilə bilər. Aydındır? Quruluşda yalnız və yalnız mürəkkəb olur. Sayın məna növlərindən indi keçirik sıra sayları. Sıra sayları artıq əşyanın, yəni isimlərin sırasını bildirir. Neçənci, hansı suallarına cavab verə bilər, məsəl üçün. Sıra saylarında uşaqlar mütləq bir ıncı leksik şəkilçisi olsun, elə. Öncü leksik şəkilçisi olsun sıra sayları. Bu mütləqdir, mütləq. Bu şəkilçi də biz bilirik ki, necə şəkilçidir? Leksik. Deməli, bilməlisiniz ki, sadə sıra sayı ola bilməz. Çünki minimum bu leksik şəkilçi ilə düzəlməlidir, elə. Birinci düzəlsə bilər. Yəni, ona görə də heç vaxt sadə ola bilməz. Düzəltmə ola bilər. Məsələn, 100-cü, 1-ci, 5-ci, 10-cu, 20-ci, məsələn, 6-cı, 7-ci, 8-ci. Bir də uşaqlar mürəkkəb ola bilər. Bir neçə sözün birləşməsindən yarananların hamısı mürəkkəbdir. 955-ci, 2025-ci, 1918-ci, 1992-ci və s. Hamısı nədir? Quruluşca artıq nədir? Mürəkkəb sıra saylarıdır. Sıra sayları deyirik, miqdar saylarına öncə artırmaqla düzəlir dedik, elə. Amma bəzən uşaqlar əvvəl, axır, son
bir də filan kimi sözlərə də ıncı artıraraq, əvvəlinci, axırıncı, filanıncı, sonuncu kimi bu zərflərə də sıra sayı artıraraq, belə şəkilçi artıraraq sıra sayı düzəltmək olur. Aydındır? Incı şəkilçi artırmaqla sıra sayıları düzəltmək olur. Deməli, biz sıra sayılarına sonra gələn isimlərdə, amma belə bir qayda yoxdur. Tək də işlənə bilər, cəm də işlənə bilər. Birinci sinif də deyə bilərik, birinci siniflər də deyə bilərik. Beşinci sıra da deyə bilərik, məsələn, zaldakı beşinci sıralar da deyə bilərik və s. Aydındır? Yəni, onu fərq etməz. Sıra sayıları. İndi gəlin keçək biz. Bayaq üstündən ötəri keçdim. Belə bir sayılar var. Keçdim ki, təxmini təqribi sayılar var. Onlar da qeyri-müəyyən miqdar sayıların içində olur. Məsələn, 5, 6, 10, 15, 20, 25, məsələn, 100, 150. Bu cür sayılar var, hansı ki defislə yazılır. Məsələn, belə hərfləri yazsaq belə yazar da 5, 6 və s. Bu cür yazılır. Bu cür sayılara biz deyirik nə? Təxmini, təqribi sayılar. Öyrənirik nəyin içərisində? Qeyri-müəyyən miqdar sayılarının içərisinə aiddirlər. Mürəkkəb qeyri-müəyyən miqdar sayıların içərisində öyrənirik. Bu sayıların bir özəlliyi var. Bunlar təxmini, təqribi sayılardır. Elə bir müəyyən miqdar sayıları ilə qeyri-müəyyən miqdar sayılarının ortalıq mövqeyidir. Nə müəyyən miqdar sayı deyil, tam dəqiq miqdarını bildirir, nə də qeyri-müəyyən miqdar sayı kimi tam qeyri-müəyyən miqdar bildirmir. Nisbətən konkretlik var. Məsələn, 5-6 şagird var deyirəm sinifdə. 5-6 şagird nə deməkdir? Ya 5 ya da 6 şagird olmalı deməkdir, təxminən. Sinifdə 5-6 şagird var. Elə. Amma uşaqlar, mən deyə bilərəm, məktəbdə bir qədər, məsələn, bir qədər kitab qalıb. Bir qədər kitab qalıb, nisbi də artıq. Və məsələn, bir sıra şagirdlər. Bir sıra şagirdlər dərsə cavab verir. Bir qədər kitab vəsəl. Əgər sinifdə 50 şagird varsa, fərz edək ki, hardasa, bir sıra şagirdlər deyəndə, hardasa bir 20 şagird nəzərdə tuta bilərik də, yəni biraz. Amma sinifdə 10 şagird varsa, bir sıra deyəndə artıq 4-5 uşaq nəzərdə tutulurlar, 3-4. Yəni, bu tamamilə nisbidir. Baxır nəyə, adamın sayına görə, ona görə də müəyyən edilir. Və ya məsələn deyə bilərəm ki, mənə bir qədər kartof gətir. Hə, bir qədər. Tutaq ki, əgər Mehdigilin evində 100 kilo kartof varsa, bir qədər kartof gətir deyəndə Mehdi mənə 1-2 kilo kartof gətirə bilər də. Amma məsələn, Tamerlancının evində 1 kilo kartof varsa, mən ona desəm mənə bir qədər kartof gətir. O da 2-3 dənə gətirməlidir də, 1 kiloya nisbətdə heç. Əgər böyükdürsə heç 2-3 dənə də deyil. Böyükdürsə maksimum ikisini gətirə bilər. İkisini gətirəndə az qalır, kiloya yaxın olur. Başa düşdünüz nə deməkdir? Nisbidir. Amma mən desəm ki, mənə 5-6 kartof gətir, fərq etməz. İstəyir 1 ton kartoflar olsun, istəyir 2 kilo kartoflar olsun, mənə 5-6 kartof gətirməlidir. Axı, mən say demişəm ona. Ona görə də bunlara deyilik nə? Təxmini, təqribi saylar. Bunu nəyə görə izah elədim? Çünki biz indi keçirik numerativ sözlər. Nə keçirik? Numerativ sözlər. Numerativ sözlər, uşaqlar, yadınızda saxlayın. Miqdar sayları ilə isimlər arasında işlənən sözlər. Miqdar sayıları bayaq bildinizlər, müəyyən miqdar sayıları 1, 2, 3, 4, 5-dən sonsuzluğa qədər saydığımız. Qeyri-müəyyən miqdar sayılarından da bu təxmini təqribi sayılar aiddir. 5, 6, 10, 15, 20, 25 və s. Bax, miqdar sayıları və isimlər arasında işlənən, bax, burada işlənən sözlərə biz nə deyirik? Numerativ sözlər. Elə? Məsələn, bir neçə miqdar sayı yazın. Məsələn, 5, 3 və ya
5, 6, Qeyri-müəyyən miqdar sayılarını yazıram. 10, 15, budur. Yazdım. Hə? Ta ki, bunlardan sonra isimlər işlədə bilərik. Kitab, ayaqqabı, insan, məsələn, qələm və s. Gördüyümüz kimi miqdar sayıları var və isimlər var. Elə bunlar arasında əgər hər hansı bir söz işlədərsə, məsələn, 5 ədəd kitab, 3 cüt ayaqqabı, 5-6 nəfər insan, 10-15 dənə qələm. Gördünüzmü? Miqdar sayıları ilə isimlər arasında işlənən bu cür sözləri ədəd, dənə, cüt, nəfər və s. kimi sözləri biz nə deyirik? Numerativ sözlər. Aydındır? Numerativ sözlərdə bəzi şeyləri bilmək lazımdır. Bilmək lazımdır ki, ədədlə dənə cansızlarda işlənir. Yəni, 5 ədəd kitaba deyə bilərəm, mən dəftərə deyə bilərəm, stula deyə bilərəm, stola deyə bilərəm, qələmə deyə bilərəm, müsait cansızlara deyə bilərəm. Nəfər yalnız insanlara deyə bilərik. Nəfər yalnız insanlara. 5 ədəd insan demək olmaz. 5 dənə insan demək olmaz. Çünki dənə cansızlardaydı. Amma 5 nəfər insan deyə bilərik. 3 nəfər insan deyə bilərik. Aydındır. Sonra cüt, bir də dəst sözü var. Yalnız onlar qoşalıq bildirər zaman işlənir. Yəni, qoşalıq bildirən deyəndə nədir? Ayaqqabı qoşu olur, elə. 3 cüt ayaqqabı, 2 cüt ayaqqabı deyəndə, yəni ayaqqabı, dəst. Dəst də qoşalıq bildirir. Məsələn, bir dəst kostyum. Dəst də qoşalıq bildirir. Kostyum deyəndə bir pencək nəzərdə tutulur, bir də onun ya yubqası ya da şalvarı nəzərdə tutulurlar. Bir dəst kostyum deyəndə artıq dəst gedir. Aydın. Deməli, cütlə dəst qoşalıq bildirir. Burada dəst yazdım, bir dənə yadınız olsun. Cütlə dəst qoşalıq bildirir. Ədədlə dənə cansızlara, nəfər insanlara, bir də baş sözü var, baş. Bu da heyvanlara aiddir. Məsələn, 5 baş qoyun və s. Bir də baş, soğan, sarımsaq da sözlərində də istifadə edilir. Məsələn, diş sözü də işlənərlər. 2 diş sarımsaq, 3 baş soğan, 2 baş soğan və s. Kimi yəni işlənəmə. Amma baş əslində əsas mövqeyi də heyvanlara aid olmasıdır. Ev heyvanlarına baş demək lazımdır. 5 baş və 3 baş xırda buynuzlu və ya iri buynuzlu heyvan deyirik. Orada insanlara mənim külfətim 5 başdan ibarətdir və 5 baş külfətim var deyə bilmərik. Aydın mı? O da artıq norma pozuntusudur. Bəzən bədii əsərlərdə bu cür işlənir, amma o da savadsızlığı, yəni əslində xüsusiyyətlərini göstərmək üçün. Numerativ sözlərdə nəyi nəzərdə? Başqa nəyi öyrətmək lazımdır? Numerativ bir sıra sözlərimiz var ki, numerativ söz kimi işlənə bilər. Məsələn, otaq, göz, tikə, parça, məsələn, damcı, qaşıq, Vedrə, sonra stəkan, sonra damcı, çimdik, çimdik, sonra top, vedrə də işlənə bilər, maşın da işlənə bilər, vaqon da işlənə bilər və s. Bunlar da numerativ söz kimi işlənə bilər. Əgər mən anam məndən çimdik qopartdı desəm, bu numerativ söz deyirlər. Amma bir də var deyirlər, bir, əvvəlinə say, sonrasında da isim. Çimdik, duz, artıq bu nə olur? Numerativ söz. Desəm ki, otaq genişdir. Burada numerativ söz deyirlər, əvvəlində say. Bir də var deyə bilərəm, bir otaq adam. Elə? Deyə bilərəm ki, onun gözləri aladır. Numerativ söz deyil ki. Bir də var deyə bilərəm, bir göz ət. Və ya deyə bilərəm ki, tikə ətlər onun sevdiyi yeməklərdə, tikə ətləri o sevdiyi yeməklərdə qatırdı, desək. Orada tikə sözü numerativ söz deyil. Amma bir də var deyəm, bir tikə çörək.
Əslində bir tikə çörək yox, bir tikə ət deyəcəm. Və ya bir parça çörək. Bir də var ki, anam atlas parçadan don tikdirdi. Orada artıq numarativ söz deyil. Damcı, sanki yağış damcıları var. Bu numarativ söz deyil, amma bir damcı su desək, 2 damcı su desək və ya bir qaşıq su, bir qaşıq dərman desək, bunlar artıq nə olur? Numarativ söz. Aydındır. Bir də gəlirik nə? Kəmiyyət fərqi yaradan numarativ sözlərimiz var. Nə yaradan? Kəmiyyət fərqi. Bax, məsələn, necə olur o? Bir var deyə bilərəm. Bir nəfər adam. Bir adam və bir nəfər adam eyni şeydirmi? Bir nəfər adamla bir adam eyni şey deyil. Xeyr. Necədir, necə xeyr? Eyni şeydir də. Bir adam gəldi ya da bir nəfər adam gəldi. Söhbət bir adamla gedir, elə? Və ya bir ədəd kitab, bir kitab. Mən istəsəm deyərəm ki, bir kitab, istəsəm də deyə bilərəm ki, bir ədəd kitab. Hər ikisi eyni şeydir, eyni sözdən söhbət gedir, elə? Amma baxaq uşaqlar. Bax, bir ayaqqabı deyəndə bu nəzərdə tutulur. Amma bir cüt ayaqqabı deyəndə hər ikisi nəzərdə tutulur. Aydındır? Və ya bir uşaq deyəndə söhbət bir uşaqdan gedir, elə? Amma bir dəstə uşaq desəm, heç vaxt bir uşaqdan söhbət gedə bilməz. Artıq uşaq sayı çoxaldı. Məsələn, belə deyək də, 2 köynək. Söhbət 2 köynəkdən gedir, elə? 1, 2. Bir də var desəm, 2 vaqon köynək. Burada 2 dənə olur, yoxsa vaqonda nə bilim, ay Allah, nə qədər köynək ola bilər? 2 vaqon köynək deyirəm. Artıq vaqon sözü bura daxil oldu, cüt sözü bura daxil oldu, dəstə sözü bura daxil oldu. Bu birləri kəmiyyətcə çoxaltdı, aydındırmı? 2 köynək deyəndə, dənə 2 köynəkdən söhbət edir, amma 2 vaqon köynək deyəndə artıq çox artdı, elə söhbət. Aydındır? Bəli. Belə. 27